Salam, hər vaxtınız xeyir olsun. Funksiya anlayışı, ilk anlayış kimi funksiya nədir? Funksiya y bərabərdir fx şəklindədir. Burada x arqumentdir. Y isə funksiya özüdür. Biri asılı dəyişəndir, biri asılı olmayan dəyişəndir. X asıl olmayan dəyişəndir, Y asıl dəyişəndir. Deməli, müxtəlif formaları var. Məsələn, Y bərabər 3x kvadrat bu formada da ola bilər. X-in 4 qiymətində, məsələn, yerini qoyub hesablayanda x 4 olanda gör Y nə edir? Plus minus 2 qiymət alır. Buna funksiyanın təyin oblastı deyirlər. X-in ala biləcəyi qiymətlərə funksiyanın təyin oblastı deyirlər. Y-in ala biləcəyi qiymətlər oblastı deyirlər. Y kimi yazırlar bəzi yerdə, burada f kimi yazılıb. Tamam mı? Elə bir x, y qiyməti var ki, y bərabər fx şərtini ödəyir. Məsələn, f-in təyin oblastı df kimi yazılır. Sıfır da ola bilər, cürbəcür qiymətlər ala bilər, yəni funksiyanı sıfıra çevirən də ola bilər. Nə var burada? Hansı növləri var? Bu şərt ödənəndə bu funksiya artan funksiya deyirlər. Artan funksiya, yəni arqumentin böyük qiymətinə funksiyanın da böyük qiymət uyğun gəlir. Buradan alınsa ki, fx1 də kiçikdir, fx2 onda deyirlər funksiya artandır. Və bunun kiçik belə bu şərtindən tərs çıxsa, tərsinə dönsə, onda deyirlər azalan funksiyadır. Aha. Əgər təyin oblastında funksiya mənfini qabağa atırsa, bu tək funksiyadır. F mənfi x bərabər mənfi fx şərt ödənirsə, funksiya təkdir. Tək funksiya koordinat başlanğıcına nəzərən simmetrikdir. Və hökmən tək funksiya koordinat başlanğıcından keçir qrafiki. Tək funksiyanın məsələn f0-da hökmən 0 olmalıdır. Bu şərt ödəsə, mənfini qabağa vermir. Görürsən, cüt funksiyadır. Bu funksiya y oxuna nəzərən simmetrikdir. Əgər fx plus t bərabər fx-dirsə, bu periodik funksiya adlanır və periyodda t-yə bərabər deyirlər. Y bərabər fu, bu da jx-dirsə, buna mürəkkəb funksiya deyilir, kompozitor. Mürəkkəb funksiya deyirlər. İstənilən funksiyanın əgər tərsi, əgər varsa, o monoton olmalıdır və əksinə. Bütün monoton funksiyaların tərsi var. Yəni, funksiya hər yerdə artansa tərsi var və ya əzalansa tərsi var. Məsələn, funksiya sabit qayda ilə davam edirsən, hansısa bir forma, yəni bu şərtlərdən kənara çıxırsa, onda tərsi yoxdur. Və belə funksiyanın da tərsi var. Amma, məsələn, bu aralıqda tutaq ki, azalma vəziyyətində tərs başqa bir funksiya olacaq, artma vəziyyətində tərs ayrı bir funksiya olacaq. Tamam, əgər funksiya bu şəkildə verilirsə, deyilə qeyri-aşkar funksiyadır. Məsələn, bax, x kvadrat plus y kvadrat bərabərdir 5x plus 9y. Məsələn. Biri o birisindən asılı tapıla bilmir. Görürsünüzmü? Buna deyilir qeyri-aşkar funksiya. Tamam. Deyir ki, təyin oblastını tap. Kökün altda mənfi olamaz. Görürsünüz, yazılır. 4 çıxar x kvadrat böyük bərabər 0. Məxrəc 0 ola bilməz. Bu deyil, qeyd olunur. Və loqaritmanın arqumenti mənfi ola bilməz. Bu deyil, böyük 0 yazılır. Görürsünüzmü? Bunu həll eləyir burada. Götür bərabərsiliyi həll eləyir və uyğun olaraq bax, intervallar metodu çəkirəm. Mənfi 2-dən 2-yə qədər ola bilər. X mənfi 1-dən böyükdür. Mənfi 1 buradır. Mənfi 1-dən böyükdür, yəni belə gedir. Və x 0 ala bilməz. Burada ortada bir 0 var. Bax, bu 0. Buranı ala bilməz. Fikir verirsiniz, bu isə yoxdur. İndi olacaq nə? Mənfi 1-dən 0-a və 0-dan da 2-yə qədər. Deyil, tapır belə. Eyni qayda ilə bu birisini aydınlaşdırır. Funksiya üçün evin, yəni tək funksiya olub olmadığını araşdır deyir. Tək funksiya nə demişdi? Bu evin demişdi əslində. Elə düz bilmişəm də, yoxsa cüt funksiya. Yox, evin cütdür. O
funksiya tək funksiyadır. Yəni cüt funksiya olduğunu deyir göstər. Göstərək. X-in yerinə hər yerdə mənfi x yazacağım. Olacaq belə, belə, belə. Bu da f(x)in özünə bərabərdir. Deməli, bu funksiya həqiqətən də cüt funksiya. Çünki f mənfi x bərabər oldu f(x)-ə. Cüt funksiyadır. Burada, indi o bir funksiya, görək, başqa bir funksiya ilə yoxlayır. Burada bir funksiya var. Deyir, təkdir mi? Mənfi yazdım, fərqli bir funksiya aldım. Deməli, tək funksiyada deyil. Amma f(x) bərabərdir x kub olsaydı, bəli, bu funksiya tək funksiyaydı. İndi belə verib, deyir, belə f(x) istəyir, kompozisiyanı istəyir. f(x) kökün altda, burada mən nə qoysam, onu gətirib buraya kökün altda yazmalıyam. Burada da bunu gətirib kökün altda yazılır, görürsünüz mü? İndi g(x)in qiyməti də bundan ibarət, tapardım, yerinə yazdım. Burada deyir, tərsini tap. Inverse funksiyası. Find the inverse function. X-i hesablayıram. Nətər tapıram? X ilə y-in yerini dəyişirəm. Yəni, x-in yerinə y yazacağım, y-in yerinə də x yazacağım. Onda x bərabər 2 vurulsun buna. Buradan tərdən loqarimanı tapıram. X çıxaq 2-yə. Və loqarimanın qaydası belədir ki, belə bir təlimimiz var. Loqarima əsasdan f(x) bərabər deyək ki, b-dirsə, buradan f(x) bərabərdir a-nın üstü b-yə. Və buradan aydınlaşdırın, bu 10 əsasda elcədir. 10 üstü x minus 2. Buradan da təzdən 3'ə vurub üstə də 1 gələcəm, funksiyamı alacağım. Tərs funksiyanı aldım. Elementar funksiyalar. Birinci, bu funksiya qüvvət funksiyası deyirlər. Qüvvət funksiyası. Bu funksiya eksponensial funksiya deyirlər. Bu loqaritmik funksiyadır. Bu funksiyalar trigonometri funksiyalardır. Bir də inverse trigonometri funksiyadır. Deməli, tərs trigonometri funksiyalar var. Tamam mı? İndi mənə f(x)i verir, deyir f1'i, bunu hesabla. Nə edəcəm mən? X'in yerine 1 yazacağım burada. Mesela olacak 1 plus 2 bölək 1'in kvadratı çıxaq 3. Bu derece 3 bölək mənfi 2. Opsiyonlarda da həmin qaydını yazıram. Eyni şey buradadır. Verilen budur. Find. Bunları tapmalıyım ben. Find the value of function. Bunları deyir hesabla əgər bu funksiya bu şəkildədir. Tamam. Eyni şey burada var. Yerine koyacağım qiymətlərini və başlayacağım hesablamağa. Sonra kompozisiyaları araşdır deyir. f(x) var, bu var. Birini mən eləyəcəm. Məsələn, deyək ki, f theta x bərabərdir. Fi funksiyası x kvadrat. Deməli, buna nə qoysam bura, gətir burada kvadrata yükseltməliyəm. Olacaq teta'nın kvadratı x. Teta özü də bərabər 3 üstü x. Onda olacaq 3 üstü x'in mötərizə nəyi? Kvadratı. Bu derece 3'ün üstündə 2x veya bu derece 9 üstü x. Və bu şəkildə olacaq. Və belə tapırlar bunlar. Sonra burada bilmədim nə istəyir. Yəqin Greek istəyir, tap deyir. The function given implicated. Implicated bizə dəqiqə neydi, nə istəyir? Üniversitede deyil, neysə, hə, ola bilər qiymətlər çoxluğunu istəyə bilər. Tamam. Belə bir şey eləyəcəm. Deməli, bizə dəqiqə sözü aydınlaşdırım mən. Tamam, söz tapmadım değil, başa düşmədim, amma qiymətlər çoxluğunu işləməyi daha yaxın. Deməli, belə funksiya qeyri-əşkar funksiyalardır. Görülür, biz o birisini asıl tapmaq lazım. Burada təyin oblast istəyir, deməli, nə var edim?
Burada mesela logaritmik funksiya mənfi olanmaz da bilirsiniz. Argument x kvadrat minus 3x minus 4 böyük 0'dan. Buradan da buruqlarını ayırsam bunun kökləri nədir? Mənfi 4, deməli 4 ilə mənfi 1'dir. Elə deyil. Olur x plus 1 vuraq x minus 4 böyük 0'dan. Ədəd oxunu çəkirəm. Mənfi 1, müsbət 4. Ayırdım intervallara, müsbət edəcək, mənfi, müsbət. Böyük 0, mənfi sonsuzluqdan mənfi 1'ə, sonra 1 eşit 4'dən müsbət sonsuzluq. Bu bunun neydi? Təyin oblasıdır. Kosinüsün təyin oblasında problem yoxdur. Burada isə təyin oblası nədir? X məxrəc 0 ola bilir. X fərqlidir, plus minus 2'dən. Burada sinus x gərək x fərqli ola pikalardan. Çünki sinus məxrəc 0 eləyə bilməz. Bu birisində loqaritma LCX böyük bərabər 0 şərti ödənməlidir. Bir də x ciddi böyükdür 0'dan. Buradan alalım x böyükdür bərabərdir 1'dən. Bu birisi arc kosinüsün x hansı aralığa düşə bilər? X bölə 2 kiçik bərabər 1 böyük bərabər mənfi 1 şərti ödənməlidir. Və belə bu qaydanı yazıram. Sonra tək və ya cüt olduğunu deyir, yoxlayın deyir. Yenə də yerini qoyub yoxlamalıyam. Məsələn, burada təklik görsənirmi? Görsənir. Bax, x kubu var. Bu sinus həmişə kvadrat deyin cüt çıxaracaq. Kosinüs də cütdür, amma burada x var. Deməli, bu funksiyada tək olduğu görsənir. Və belə. Burada bir bunları həll edib. İndi baxın, burada bəyək nəyi soruşurdu, mən nəyi axtarırdım. Bəzilərini burada biz eləmişik. Bircə dəqiqə görüm, orada nə var idi? Bizdən nə istəyirdi? 4-cü sual idi də, qeyri-müəyyənmirsə. Baxaq, 4-cü sualda nə var? Bu, y tapda, tərs funksiyonu tapır. Y deyil, tap oradan. Belə.